Gəlinin atasına veriləcək bir şeydi. Bu ağac da böyle bitkidir. Nədir bu ağac? Adı nə gedir bu ağacın bitkinin adı? Banan ağacıdır. Banan ağacıdır. Pisang. Bonklapa. Ha, bu kakos ağacı. Kakos ağacı. Üçüncü prosesdə bu yarpaqlardır. Bükülmüş yarpaqlar. Bəy üç dənə, gəlin üç dənə atır. Aha. Bu elə bil ki, başqa gəlin üçün başqa kişilər arasından öz nişanlısını tanımaq üçün. Yəni onu atır ki, yəni başqası deyil, bu mənim şeydir də. Həmçində oğlan da üç dəfə atır ki, yəni başqası deyil, məhz bu mənim. Mən adı nədir bunun? One by one. Sirih yarpağı. One by one. Sirih. Sirih yarpağı yox. Bunun ümumi adı nə gəlir? Cavacası tantalan sate deməkdir. Tantalan sate. Lampar sirih, yəni sirih yarpağını atmaq. Bu çiğ yumurtanı bəy qırması lazımdır. Necə qıracaq? Harda qıracaq? Elə bunun içində? Ayağı ilə basın. Ayağın altına qoyub sındıracaq. Rusak mı? Ya, harus pecah. Harus pecah. Adı nə gelir bunun? Sudang inja ini. Namanya apa? Ini vicitati. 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 Vicitati adətən ənəsidir ki, güllərin arasına yumurta qoyurlar və bəy bu yumurtanı sındırır ki, yəni mən qızın nəslini qəbul eləyirəm. Hə, yumurtanı qırdıqdan sonra ayağını qadın güllü suyla yuyur. Oğlan yuyur. Oğlanın ayağını qadın yuyur. Deməli, oğlan yumurtanı sındırır, qadın da bu gül suyla oğlanın ayaqlarını yuyur. Burada müxtəlif çiçəkləri var. İni air campur dengan bunga, bunga melati, bunga mawar, bunga temanga. Ya, supaya bersih dari situ ya. Dia kan ada air, bunga melati, bunga kenanga, bunga mawar. Ha, kızıl gül. Dicuci kaki. Qızılgül və fərqli indonez güllərindən qarışdırılmış bir sudur. Sindu binayu. Bəs indonesiyanya sinduran. Qadının anası və atası başlarına keçirirlər arxa tərəfdə. Mənası da gözəl bir nikah, gözəl bir həyat mənasına gəlir. Bundan sonra bəy və gəlin atasının dizinə oturur və ananın gəlin atasının dizinə oturur. Bəyin atasının dizinə otururlar. Sonra anası soruşur ki, hansı daha ağırdır? Atası deyir ki, bəs ikisi də eyni ağırlıqdadır. Bərabərlik bir sağlamaq. Bu o deməkdir ki, bunların hüquqları bərabər olur, hə? Yəni ailə həyatında eyni ağırlıqdadır deyir. Ağırlığı mənası da odur ki, yəni bunlar ailədə ikisi də eyni hüquqlu olacaq da. Və kakos suyu ata-anaya verilir. İlk olaraq ana üç dəfə ataya çay qaşığı vasitəsilə həmin kakos suyunu içirdir. Qadın özəlidir. Cavaz et başlayıq. Sigar deyil, onu başlayıq. Fresh deməli. Deməli, atadan kakosun dadı soruşulur ki, ananın verdiyi kakosun dadı necədir, atası da dadlı olduğunu bildirdi. Eyni qayda ilə həmin kakos suyu qaynana, ana qızına eyni qayda ilə kakosun suyu ananın vasitəsi ilə, qızın anası vasitəsi ilə üç dəfə bəyə verilir. Daha sonra gəlinə. Yəni ki, bizim uşaqlarımız nikaha alınır, elə bir mənası var. Deməli, bu nafqa adlı bir adətdir. İçərisində düyü, fındıq, demək olar ki, bütün ölkələrin pulları qoyulur, qəpikləri qoyulur. Yəni, bu demək ki, bəyin maaşı, bərəkəti və bu torbanın içində doldurulur, verilir qız anasına. Qız anası bir müddət saxlayandan sonra qız geri alır. Bunun da mənası odur ki, qızın, oğlanın bütün maaşı, evin bərəkəti xanımın əlində olsun. Aha.
Ya, juga Mustafa di. Bey gelini yedirir, sonra gelin bey yedirir. Ondan sonra minum. Nanti tiga kali mi? Dikasih ke laki perempuan pengantin. Okay. Bey gelini 3 defa su içirir. Bey gelini de bey 3 defa su içirir. Bu manası nedir be? Artinya tertarik kasih sayang. Kasih sayang. Ha, sevgi göstermeyi manasında. Birbirlerine sevgini göstermek istediğiyle pişirilmiş aş, toyuq, qoz bunlardan hərəsindən 3 dəfə qız bəyin ağzına nədir verir, yedizdirir. 3 dəfə də gəlin bəyi yedizdirir. Birbirlərini yedizdirəndən sonra bu suyu, həmçində bu suyu 3 dəfə bir-birinə içirdirlər. Lap yaxşı. Pəngi mərasimindən sonra gələn qonaqlar yeməyə getmirlər. Əvvəlcə hər kəs sıraya düzülür. Bax belə bəylə gəlini təbrik eləyirlər. Kimisə hədiyyə verir, kimisi isə zalın o biri başında pul yazılan yer var. Bizdə olduğu kimi 100 min, 500 min rupi arasında toya pul yazdırırlar. Bu da bizim pulla eləyir 10-50 dollar arası. Yəni kimin imkanı nəyə çatırsa o qədər də pul yazdırır toya. Toya pul yazdırmayanlar isə bəylə gəlinə xüsusi hədiyyələr, dəyərli hədiyyələr verirlər. Və qonaqlar bəylə gəlini təbrik eləyəndən sonra sırayla o biri tərəfə keçib və toyun nemətlərinin dadına baxırlar. Cavallar da öz toylarında yeməklərə çox üstünlük verirlər. Məhz bu məclisdə bir neçə xalqın yeməkləri hazırlanır. Çin mətbəxi, Yapon mətbəxi, Bali mətbəxi, özlərinin İndoneziya mətbəxi, Java mətbəxi və digər xalqların yeməkləri hazırlanıb qonaqlara təqdim olunur. Hazırda gördüyünüz bax bu yeməklər isə Bali yeməkləridir. Yumurta, xüsusi yumurta, xüsusi üsulla bişirilmiş yumurta. Daha sonra bu nohud lobya xüsusi qaydalarla bişirilib bu. Təəssüf ki, bunlarda qazan aşdı yoxdur. Bu da toyuq, didilmiş toyuq. Bu da xüsusi qaydayla hazırlanıb, ədviyyatlarla. İçərisində hətta yaşlı lobya da vurulub. Bunlar deyə makaron sayağı hazırlayırlar bunu. Bunun adı nədir? Bunun adı mi. Mi tarikan. Mi tarik lamin. Mi tarik lamin. Bu necə bişirilir? Bax, gördüyünüz kimi verməşildir. Yerində hazırlanıb, gələn qonaqlara təqdim olunur. Bu onların şorbalarıdır. Nəyin? Ha, o verməşilə üstünə töküləcək soğuzlar. İndoneziyada müxtəlif salamlaşma qaydası var. Onlardan biri, məsələn, oğlanla qız salamlaşanda bir-birlərinə toxunmamaq şərti ilə şəriətə görə bax belə salamlaşırlar. Qız qızla, xanım xanımla görüşəndə təxminən belə görüşürlər. Belə. Daha sonra qızla böyüklər bir-birilə, yəni yaşlı nəsil xanımla görüşəndə onlar da həmçinin belə görüşürlər. Əgər xanımdırsa bir-birlərinə toxunmamaq şərti ilə bax belə görüşürlər. Kişilər isə bir-birləri ilə belə necə istəyirlər görüşə bilərlər, həmçinin də xanımlar necə istəyirlər görüşə bilər. Amma əsas qayda bax bu qaydalara riayət olunmalıdır. Bir-birlərinə toxunmamaq şərti ilə xanımla kişi və bax bu cür, hörmət əlaməti olaraq. Uşaqlarla böyüklər arasında da salamlaşmanın forması var. Uşaqlar böyüklərlə salamlaşarkən demək olar ki, balaca bir təzim eləyirlər. Müzik
çəkilişdə göstərdiyi köməyə görə biz Azərbaycanın İndoneziyadakı səfiri Tamerlan müəllimə və onun əməkdaşlarına, Hüseyn Həbib bəyə, Nina'ya, operator qardaşımıza, tərcüməçi Elvinə özlərin təşəkkürümüzü bildirirəm. Ümid edirəm ki, bu azacıq vaxtı sizə azacıq da olsa İndoneziyanın Java toyunun azacıq adət ənələrini göstərə bildik. Belə, verilişimiz burada bütün növbəti xeyir işlərdə görüşmək ümidilə. Hələlik!